Paytaxtın Binəqə qəsəbəsində bıçaqlanma hadisəsi baş verib. 1978-ci il təvəllüdlü İsayeva Rəna İsmixan qızı birinci həyat yoldaşı tərəfindən bıçaqlanıb. Yaralı Sabunçu rayon 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Ona döş qəfəsinin və qarnının çox saylı kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Əməliyyat alınıb. Hazırda vəziyyəti orta ağırdır. Hadisənin hansı səbəblərdən baş verməsi hələlik məlum deyil. Faktla bağlı araşdırma aparılır. Elvin Nüsrətoğlu, Elşad Mətləboğlu, Bak TV.